İran prezidenti Pezeşkanın əxlaq polisi və hicab məsələsindəki düşüncələri ölkədəki mühafizəkar və islahatçı qruplar arasında gərginliyin mərkəzindədir. İranda illərin təzyiqi ilə hicab məsələsi artıq bir geyim tələbi olmaqla qalmayıb, siyasi və sosial mübarizənin simvoluna çevrilib. Baxmayaraq ki, islahatçı yön ilə tanınan Azərbaycanlı ölkə prezidenti Məsud Pezeşkan həm seçki ərəfəsi vədlərində, həm də sonrakı dönəmlərdə bu qadağanın yumşaldılması barədə açıqlamalar verib. Lakin hələ də hicabın düzgün istifadə olunmaması ilə bağlı qadağa qalmaqdadır. Bəzən əxlaq polisinin fiziki zorakılığa varacaq qədər müdaxiləsinə səbəb olur. Elə bir neçə gün öncə də Pezeşkiyan Məhzə Əmininin vəfatının 2-ci il dönümünə təsadüf edən iclasdakı çıxışında İranlı qadın jurnalistin verdiyi sual gündəm olub. Sualında jurnalist bildirib ki, o polis maşınından qaçmaq üçün yolunu dəyişməli olur. Pezeşkiyan isə cavabında deyib ki, əxlaq polisi qadınlara qarışmamalıdır. Mən vəziyyətə nəzarət edəcəm ki, qadınları narahat etməsinlər. Bir gün sonra isə İranın baş prokuroru Hüccətullah Məhəmməd Məhdi Azad Xuzistan əyalətinin Əhvaz şəhərindəki tədbirin açılışında bildirib ki, hicabın olmaması və ya düzgün bağlanmaması ilə bağlı bir çox tədbirlər görülüb və görülməkdə davam edəcək. Stat, biz dəfələrlə demişik ki, hüquqi addımların müzakirəsi bu məsələdə xəttin sonudur. Hicabsızlığa qarşı ilk növbədə tədbir görülməlidir. Statın sonu. Bəzi siyasilər bu yanaşmanı İran siyasi mühitində bir növ parçalanma elementləri kimi görür. Qeyd olunur ki, mütərəqqi düşüncələri ilə seçilən Azərbaycanlı Pezeşkiyan tərəfdarları ilə onun düşüncələrinə qarşı olanlar bir növ ikitərəlik yaradıblar. Nəzərə alsaq ki, İranın şimalından cənubuna qədər yayılmış türk dilli əhalinin sayı 35 milyondan çoxdur. Bu da seçkilərdə onların Pezeşkiyanı kifayət qədər dəstəkləməsi mənasına gəlir. İslahçılar düşünürlər ki, Tehranın qəbul etdiyi düşmən ölkələr, yəni Amerika Birləşmiş Ştatları, İsrail və digərləri bu ideoloji və etnik müxtəliflikdən faydalanaraq İranda sosial-siyasi narazılıqları artırmağa çalışa bilərlər. Bu kontekstdə İranın hicab məsələsində və etnik qruplara göstərilən özgə münasibət xarici müdaxilələrə zəmin hazırlaya bilər. Bununla müxtəlif qüvvələr radikallaşa və hakimiyyətə qarşı geniş miqyaslı aksiyalara yenidən başlaya bilərlər. Böyük ehtimal Pezeşkiyan hökuməti düşünür ki, türk dövlətləri ilə iqtisadi, siyasi və mədəni əməkdaşlığı gücləndirərək İranın daxilindəki türklərin birləşməsinə və güclənməsinə dəstək ola bilər. Eyni zamanda regional təhlükəsizlik və inkişaf baxımından da əhəmiyyətli rol oynaya bilər ki, belə bir əməkdaşlıq türk dilli etnik qrupların hüquqlarını müdafiə etməklə qalmayıb. Eyni zamanda regional təhlükəsizlik və inkişaf baxımından da əhəmiyyətli rol oynaya bilər ki, bu da Asiya, Qafqaz, Anadolu kimi geniş coğrafiyada təhlükəsizliyin təmininə şərait yarada bilər. Onu da vurğulayaq ki, İran prezidenti Pezeşkiyanın İslam dövlətləri arasında sərhəddə nəzarətin ləğv edilməsi və paytaxtın Tehrandan Təbrizə köçürülməsi ilə bağlı fikirlərinə də inqilabçılar qarşı çıxırlar. Süphan Şərif, ABTV.